İşğaldan azad olunan ərazilərdə minalanmış sahələrin xəritəsini ermənilər bilərəkdən Azərbaycan tərəfinə vermir. Onların əsas məqsədi mülki əhali və hərbçilər arasında itkilərin artmasına yönəlib. Bunu reallı hərbi ekspert Ədalət Verdiyev dedi. Bildirdi ki, ermənilər xəritəni verməmək üçün müxtəlif bəhanələr gətirir. Hazırda ətrafımızda olan bütün ölkələrlə bərabər Azərbaycan da Ermənistanın ərazidə basdırmış olduğu və xəritələrini vermədiyi minalı sahələrin zərərsizləşdirilməsi ilə məşğuldur. Mən yaxın günlərdə, məsələn, dünən də ANAMA mütəxəssisləri ilə bu barədə müzakirələrimiz oldu. Proseslər həm də belə deyək, qeyri-standart vəziyyətlərdən, qeyri-standart metodlardan istifadə edildiyinə görə həm də mürəkkəbləşir, həm də bu xəritələri Ermənistan bizə verməməsi bizim mina axtaran qruplarımızın mütəxəssislərimizin daha böyük ərazilərdə mina axtarması ilə, onların aşkarlanması ilə nəticələnir. Dolayısıyla xəritələr əlimizdə olacağı təqdirdə biz daha qısa müddətdə konkret əraziləri təmizləməklə əhalimizin daha erkən qayıdışını, böyük qayıdışını təmin edə bilərdik. Görünür, Ermənistan da bu xəritələri verməməkdə əsas məqsədi Azərbaycanın həmin ərazilərə qayıdışına ləngitmək, mümkün qədər çox sayda hərbiçi və ya mülki şəxslərimizin həyatını itirməsinə nail olmaqdan ibarətdir. Hərbi ekspertin sözlərinə görə Ermənistanın minalanmış ərazilərin xəritəsini verməməsinə görə beynəlxalq təşkilatlar heç bir addım atmır. Beynəlxalq təşkilatların isə bu mövzuda susqunluğu təbii ki, heç birimizi qane edə bilməz. Çünki bu xəritələr Ermənistan tərəfində mövcuddur və tam komplektdə mövcuddur. Çünki ərazilər minalanarkən həmin ərazinin aktları, formulyarları və xəritələri 3 kopyada hazırlanır, 3 nüsxədə hazırlanır. Biri hərbi hissədə, ikincisi hərbi hissənin tabi olduğu korpus və ya diviziyanın qərargahında, üçüncü isə Müdafiə Nazirliyində Baqramyan, İrəvan şəhəri, Baqramyan küçəsi 26 ünvanda yerləşən Müdafiə Nazirliyinin mühəndis xidməti qoşunlarının məxfi hissəsində saxlanılır. Yəni, ilk birinci versiyanın hərbi hissədə olan nüsxənin məhv olma ehtimalı olsa da, digər nüsxələrin məhv olunma ehtimalı sıfıra bərabərdir. Bu xəritələr mövcuddur, yalnız onların Azərbaycan tərəfinə verilməsini mümkün qədər uzatmağa çalışırlar. Ədalət Verdiyev deyir ki, dünyanın bir çox ölkəsində mövcud problemlər hələ də qalmaqda davam edir. Bu da öz növbəsində azad edilən ərazilərə qayıdış prosesini ləngidir. Yəni, xəritələr təqdim edilmədən ərazilərin minalardan təmizlənməsi əlavə vaxt itkisinə səbəb olur. Münaqişələr başa çatdıqdan sonra Hərbi Əməliyyatlar Teatrının minalardan təmizlənməsi həmin ərazilər üçün ən aktual problemlərdən birinə çevrilir. Dünyanın hazırda 60-dan çox ölkəsi bu ölümcül sursatlarla, minalarla hələ də mübarizə aparmaqdadır. Bəzi hesablamalara görə dünyada hazırda 110 milyondan çox belə deyək, minalar zərərsizləşdirilməmiş halda döyüş əməliyyatlar teatrında mövcuddur. Uzun və çox böyük xərclər tələb edən ağrılı, acılı bir proses kimi mina təmizləmə həm də insanlardan bunu həyata keçirən heyətdən kifayət qədər diqqətli və ehtiyatlı olmalı tələb edir. Xatırladıram ki, son 22 illik təmizləmədən sonra yalnız Mozambik elan edib ki, ərazisini minalardan təmizləyə bilir. Qeyd edək ki, hazırda işğaldan azad olan ərazilərin minalardan təmizlənməsi istiqamətində operativ işlər həyata keçirilir.